Prezident İlham Əliyev bölgəyə səfəri çərçivəsində Şəmkirdə dolub və burada Məhəmməd Füzuli adına təbiət və humanitar fənlər təmayüllü tam orta məktəb liseyin yeni binasının açılışında iştirak edib. Bizim müsahibimiz məktəbin direktoru Bayram Əmiraslanovdur. Bayram əlim, zəhmət olmasa məlumat verərdiniz ki, bu 1958-ci ildə səhv eləmirəmsə məktəb fəaliyyətə başlayıb. Bax, o vaxtdan keçən dövr ərzində məktəbin vəziyyəti necə idi və yenidən qurulduqdan sonra məktəbdə hansı şərait yaradılıb? Qeyd edim ki, məktəb vurguladığınız kimi 1958-ci ildən fəaliyyətə başlamışdır. Demək, 58-ci ildən 81-ci ilə qədər məktəb beynəlməl məktəb kimi də fəaliyyət göstərmişdir. Çünki burada müxtəlif xalqların nümayəndələri yaşadığına görə. Və artıq, yəni, Rus bölməsi də olubdur. Bəli, burada. Bəli, Rus bölməsi də mövcud olmuşdur. Mən qeyd edim ki, artıq məktəb son illər tam qəzalı bir vəziyyətə gəlib çıxdığına görə möhtərəm prezidentimizin sərəncamına əsasən məktəbin yenidən tikilməsinə sərəncam verilmişdir. Məktəb 2021-ci ildə məktəbin tikintisinə başlanılmış və 2022-ci ildə sentyabr ayının sonunda qeyd etmək lazımdır ki, məktəb tam olaraq istifadəyə yararlı vəziyyətdə idi. Və artıq bildiyiniz kimi də prezidentin, möhtərəm prezidentimizin iştirakı ilə məktəbimizin açılışı həyata keçirildi və çox möhtəşəm bir binadır təbii ki. Mən qeyd edim ki, məktəbdə 65 sinif otağı mövcuddur. Eyni zamanda 2 fizika, 2 kimya, 2 biologiya laboratoriyaları fəaliyyət göstərir. Və ən mühimi ondan ibarətdir ki, şagirdlərin müasir texnologiyalardan istifadəsi qaydasına əsasən də bir istim otağımız var ki, şagirdlər də bundan çox mükəmməl səviyyədə yararlanacaqlar. Və eyni zamanda elektron, yəni 80 şagird yerliş elektron kitabxana da mövcuddur məktəbdə. 2 hazırlıq qrupu. Elə mən görürəm, məktəbə hazırlıq qrupu. 2 məktəb hazırlıq kabineti artıq yaradılmış. Operatorumuzdan da xahiş edək. Balaca uşaqlarımızın istifadəsinə. Həm tamaşaçılarımıza, həm də biz özümüz də tanış olaq bu otaqla. Deməli, burada şagirdlər 24 nəfərlikdir. Məktəbə gəlməmişdən bir ilə əvvəl 5 yaşlar deyirik, məktəb hazırlıq qrupları. Bu uşaqlar üçün bu otaq nəzərdə tutulmuşdur. Və mən qeyd etməliyəm ki, artıq məktəb daxilində, məktəbdə müəyyən tədbirlərin keçirilməsi üçün böyük 504 nəfərlik akt zalı mövcuddur. Eyni zamanda idman zalı, məktəbin həyətyanı sahəsində voleybol meydançası, futbol meydançası da şagirdlərin istifadəsinə verilmişdir. İndi burada neçə şagird təhsil ala biləcək? Məktəb 3 korpusdan ibarətdir, 4 mərtəbəli olmaqla 1600 yerlik şagird yerlikdir. Bizim də məktəbimizdə hal-hazırda 1588 nəfər şagird təhsil alır ki, bu da ona imkan verir ki, məktəbimiz bir növbədə, tam şəkildə bir növbədə fəaliyyət göstərəcəkdir. Və bu gördüyümüz otaq da ancaq qeyd etdiyim kimi istim otaqdır. Burada müəyyən dizaynerlər verilir və orada şagirdlər, müəyyən robotlar düzəldirlər, müəyyən, belə deyək, dron istehsal burada edə bilirlər, həmən o üstü printerlərin vasitəsi ilə. Yəni, çox mükəmməl bir burada şagirdlərimiz müasir texnologiyalara yələnə biləcəklər. Minnətdaram, çox sağ olun. Məktəb doğrudan da çox möhtəşəmdir və bu sinif otağı elə özü nə edirsəz deyər ki, məktəblilər, biz 4-cü sənaye inqilabına hazırlaşırıqsa, 4-cü sənaye dövrünə hazırlaşırıqsa, şagirdlərimiz də həmin dövrün əyaqlaşmalıdırlar. Qeyd edim ki, bura Şəmkirdə Məhəmməd Füzuli adına tam orta məktəb liseyin binasıdır. Məktəbin direktoru Bayram Əmiraslanov bizə məktəbin yeni binası ilə bağlı məlumat verdi. Qeyd edim ki, Prezident İlham Əliyevin bölgəyə səfəri çərçivəsində dünən Şəmkirdə bu orta məktəbin yeni binasının açılış mərasimi olub. 1958-ci ildən fəaliyyət göstərən məktəb qəzalı vəziyyətdə idi və artıq yeni bina tikilib və şagirdlərin üzünə açıqdır.